Kənddə mal qoyun saxlayırıq, malla heyvanla dolanırıq. Özüm də müəllim işləyirəm. 74-cü ildən buraya. Ailəmiz böyükdür, 7-8 nəfərdən ibarətdir. Mal saxlayırıq, qoyun saxlayırıq, arı saxlayırıq və beləklə dolanırıq. Çalışıram ki, nəvələrim də, uşaqlarım da qoy təmiz produktla qidalansın. Bizim problem yol problemidir, su problemidir, qaz problemidir. Deməli, maqazin yoxdur. Gələk biz məcbur olaq buradan Marnola gedək, produkt alıb gəlməyə. Burada yaşlı insanlar var, qocalar var. Onlar gedib uzun qulaqla su gətirirlər. Bax, bu kəndi görürsün, bu kəndin o anır tərəfdə belə öy görünür, axırıncı öy. O su, o, içməli su bizə odur, onun anır yanındadır. O da bax, bu barmaq canda gəlir. 2 kilometrdir qaz, səfərdən düz aşağı öyün yanına qədər. 2 kilometr nə zadı var bu çəkməyə? Nə olsun, 40 ailə yaşayır burada. 40 ailə öy döyüm, kət adı insan döyüm. Onlar da istəmirəm qaz. Deyir ki, xarici borcunu ödəməyəcək. Niyə ödəməsin ki? Nətər ödəməyəcək? Kəndimizə oturmanın traktor lazımdır ki, tez bişilə. Ot yanı əllə çatırır, suyu çatına bilmirik. Bizə mal gərək otu satın alaq. Biz çətini çəkirik. Gələcək texnikamız yoxdur bizim. Ot yanı istifadə edilmirik, gün öydür, çatıra bilmirik. Nə qayraq, onda bizə köməklər lazımdır, traktor lazımdır. Bizə eləyək, istifadə eləyək. Biz satın otu, kənddə olmaqla satın otu alırıq. Dolu yağdı heç qalımda. Gör qapı başı, səfərin xalqına bax, bizim kəndin xalqına bax. Yarım hektardan artıq oyuva səftim. İndi gələm, onu gəlir təzdən toxalayım. Satın oyuva aldım, təzdən səftim. Mən yalan nəyə çalışıyorum? Heç kəs deməni olmaz ki, görək dolu xarab elədi, necə oldu? Heç yoxlan olmadı. Bizə qulağa mənə deyirlər ki, bizə köməkləri qeyləm, bizə sizə köməkləri qeyləyəcək. Yalan başımızı qatı elək, heç nədə yaratmayırlar. Seski qavağa gətirir, şılan qollar, hay elə bir tölənirlər ki, sən buna səs ver, ona səs verin, hər şey düzələcək. Seski suqlarınızı, şılanqı da çəkirlər, şunuru da parirlər, bizi yalladırlar ki, buna səs ver, hər şey düzələcək. Kəndi yalladırlar, heç nədə qayb, şəhər yaramayın. Qafıftı bıraqmayıb bu, özümüz başımıza dolanırıq. Hava hökumət bizim qalırıq, kümək darıq edirik. Yollarımız sel uyub, maşın gidib gələ bilmir, daşdıqdır. Uşaq da çətinlik çəkir. Niyə ki, bizim bu zamanada uşaq yayaq gitsin, gəlsin, maşın gedir, çıxmayır, gərək uşaq yayaq gedib gəlir, birisində gedib, birisində qarda, nə sər gitsin, gəlsin uşaq məktəbə. Sumqa bellərində buradan 3 kilometr səfər gedib gələ bilərlər, ramot lazımdır yollara. Kəndin çoxu deyək, mən uşağımı çatıb rayona qayacağım, kirə tutacağım, onda kirə mən, kirəyəm çatırım, uşağın boğazına mı çatırım, kirə rayonda mən gücü yenə bilə gedib, rayonda kim örgəcək, gürcəcək, gəlir uşağın yayası lazımdır ki, orada kirədə dura. Yollarımız rahat olsa, uşaq da getməz. Sabah gedər, yonda da hazır rahata gələrlər. Mənim nəvəm 9-cu sinif qutarıb, deyir ki, mən burada məktəb yox. Şərait olsa, mən harada oxumalıyam, haraya getməliyəm. Kənddə məktəb olsa, şərait olsa, mənim nəvələrim də getməz. Niyə ki, gedib başqalarının yerdən, hazır şərait olsa, getməz, kənddən də çıxmaz. Doktorxana yox, magazin yox. Bir şərait yoxdur ki, uşaq da bir maraqlanıb gedər həvəslənə. 9-cu sinif qutarsa, uşaq nə qalsın burada? Heç nə? Skora gəlir, siqnalə çıxa bilmir, bu qısa vaxt deyir, gəl, or gəlir, gəl, or gəlmir. Yollar pistir, skora da gəlmir. Gərək özümüz burada maşını tutaq, onda da deyirlər ki, bu yeni sən rayona özün gətirirsən, skora çağıtdırmışsın. Skora da gəlmir, yollarımız görünə gündədir, gəlmir skora da. Hər kənddə qaz da var, su da var. Hamamda qaranç çəkiflər, qızın su çəkiflər radlara, putqalı, şadraq evinə. Biz də sizlik bir bazı putqalı tiktirlər. Tikirə, biz də xeyrimizi sərimiz orada edirik. Canan sonra bizə hökumət gəlib qeydimizə qalmır, özümüzə də başımızı dolandırırıq. Əgər hökumət gəlib bizimizə olsa, biz heç yerinə getmərik. Cavanlar da qocalar, hamısı kəndimizə şərait olsa, yaşayar, çıxmazlar. Bəy, Gülsən, bəy, burada olmuşam, burada da, mən dadı nəfəsimi buradan alıram mən. Mən getmərim, ona görə ki, mən burada yaşamışam, burada da olmalıyam. Nə xaricə, nə tifisən, heç nə, heç yerə getmək istəmirəm. Əziyyətlə çəkirəm, nağarıyıram sən də, işləyirəm sən də, sorunu mən boş dura bilmərəm. Mən işləməliyəm sorunu, boş, heç vaxt dura bilmərəm. Mən, özümü mən öymürəm, burası məndə hər sahədə mən, bax, texnika tərəfdən də, əlim mən təhsil tərəfindən də, hər tərəfdən də mən
mənim əlimdən gəlir. Bax, bu malın nə ki iynəsi falan dərməni var, hamısını özüm bilirəm. Cəmaata da, xalqın malına da kömək edirəm, xəstələnin də, onları da dirildirirəm, iynə vururam, hamısına köməkləri qılıram. Amma indi biz hara gedə bilərik indən belə bu yaşda? Nə, xaricə mən heç getmərəm, mən xaricdən nə deməmişim. Bura xaricdən də qəşəngdir. Əgər burayı biz Gürcüstanı yaxşı düzəldib, abadlaşdırsaq, xaric bunun yanında heç nədir. Mən Moskvaya getmişdim, əlim Rusiyada başqa çox dövlətlər, ölkələrdə olmuşam. Harada Gürcüstan xalqı görəndə mən elə bilirdim, onlar mənim doğmamdır. Heç Azərbaycan xalqım deyil. Azərbaycan xalqı, Azərbaycanlı xalq yaşayan millət. Amma Gürcüstan Gürc millətinə asılı olmayaq, Gürcü, Erməni, Azərbaycanı kim olur olsun, bunları görəndə mən onları özümə doğma kimi bilirdim. Həmişə də dostumuz olub, gediş-gəlişimiz olub. Məndən ötürü vallahi hamısı çox yaxşıdır. Mənim xətrimdə çox istəyirlər. Mən elə problem məndə olmuyor. Heç bir vaxtı da, bax, o vaxtı bu Dumaşda olan haqqı hesablarda mən də rayona gedib gəlirdim də. Bir nəfər məni qurdalı bir də söz demirlər. Nə də mənlə, lakin görənlər də, hamısılar da, kimlər mənlə tanışdı, mən tanıyırlar, mən onları tanıyıram. Beləsi olub gəlin mənim uzaqlaşıb. Bizim elə ədəvətimiz olmuyor, nə də indən belə olmamalıdır. Biz gərək o balacaları elə tərbiyə eləyək ki, onlar da bizdən görsünlər ki, belə yaşamaq lazımdır. Belə rəftar edirlər.